İzləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttində Suraxanı rayonu Əmircan qəsəbəsində yol nəqliyyat qəzasının baş verməsi ilə vətəndaşın avtomobildə sıxlı vəziyyətdə qalması barədə məlumat daxil olub. Müasir AS xəbər verir ki, bu haqda Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Bildirilib ki, daxil olan məlumatla əlaqədar hadisə yerinə dərhal Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilasetmə xidmətinə xilasetçi cəlb edilib. Hadisə yerində əməliyyat şəraiti qiymətləndirilərək müəyyən olunub ki, 1984-cü il təvəllüdlü Mehdixanov Vüsal Rəfailoğlunun idarə etdiyi Mercedes markalı minik avtomobilin idarə etməni itirərək yol kənarında ağaca çırpılması nəticəsində yol qəza hadisəsi baş verib və sürücü deformasiyaya uğramış avtomobildə sıxlı vəziyyətdə qalıb. Xilasetçilər xüsusi xilasetmə vasitələri ilə avtomobildə sıxlı vəziyyətdə qalan Mehdixanovu xilas edərək təcili tibbi yardım briqadasına təhvil veriblər.